bildirdiler bizim gücümüzü. Hesap edirler ki ebedi bizim torpaqlarımızda oturacaklar. Bize meydan okuyacaklar. Səbrimiz tükəndi, dedi, irəli. Var ol. Var ol. Var ol. Var ol. Var ol. Başımızdan əsir eləməz. Qəhrəman Azərbaycan əskəri öz gücünü göstərdi bütün dünyaya. İndi mənə məlumat verilir ki, dünyanın aparıcı ölkələrində, ali hərbi məktəblərində bizim döyüş taktikamız öyrənilir. Bu bir yenilikdir. 21-ci əsrin müharibəsidir. Həm peşəkarlıq, həm iradə, milli ruh, qəhrəmanlıq hesabına torpaqlarımızı işğalçılardan azad etmiş. Sizin başçılığınız və idarəçiliyiniz sayəsində. Sağ olun. Sağ olun. Yaşasın Azərbaycan. Yaşasın Azərbaycan. Azərbaycan Respublikası Dövlət Təhlükəsizlik Xidmətinin Şuşa rayon dairəsinin yeni inzibati binasının təntənəli açılışı olub. Tədbirdə Dövlət Təhlükəsizlik Xidmətinin rəisi General Polkovnik Əli Nağıyev, xidmətin əməkdaşları, digər hüquq-mühafizə orqanlarının və ərazi üzrə qarnizonun yüksək rütbəli zabitləri iştirak ediblər. Əvvəlcə dövlət bayrağı qaldırılıb və dövlət himni səsləndirilib. Rəmzi qırmızı lent kəsildikdən sonra tədbir iştirakçıları ümummilli lider Heydər Əliyevin xatirəsinə ehtiramlarını bildiriblər. Yanında ev var idi. Deməli, uşaqlardan 2-3 nəfəri biz getdik o tərəfə. Getdik evə girəndə bir nəticə gördüm ki, evdə uşaq səsi gəlir, uşaq ağlama səsi gəlir. Çox ehtiyatla qapını açdıq ki, məsələn, onlar sürprizlər qoyurdular da, bombalar falan qoyurdular. Məsələn, qapını açdın, partlayır, ya məsələn, nə isə qaldırırsan, ya xalacənkin qapısını açsan və yaxud da şqafın qapısını açsan, partlayır. Kateqorik icazə vermədim mən digər iki nəfərə ki, hər hansı bir yerə açsın. Yəni, məqsəd uşağı götürmək idi. Uşaq da bələkdə idi, çox körpə uşaq idi. Artıca, belə deyək, ya 6-mı, ya 7-mı, uzaq baş maksimum 8 aylıq uşaq olardı, körpə idi. Uşaq o qədər ağlamışdı, o qədər ağlamışdı ki, göngöy olmuşdu təmiz. Aldım qucağıma, yenə də uşaq ağlayırdı. Getdim oradan çöldən çörək tapdım, oradan da biraz su tapdım. Çörəyin iç tərəfini, xəmir tərəfini bastırdım, batırdım suya ki, yup yumuşaq eləyim ki, uşaq uda bilsin. Xırda-xırda verdim ki, qoy yesin deyə. Nəsə, yedi eləndisən, ondan sonra biraz sakitləşdirdim uşağı. Gedim, kit elimi çıxartdım, kit eli sərdim uşağın üstünə tam. Dedim ki, bəs bunu aparmaq lazımdır, daha uşağı burada qoymaq olmaz. Uşağı götürdüm, silahımı qoydum ora ki, ağırlıq eləyir. Ağırlıq eləmir deyə, daha doğrusu, yəni narahat idi, adam orada qaçmaq eləndisən vəzidə mümkün deyildi. O yolda nə qədər minamiyyat atdılar. O, məcbur səndə ki, bir dənə yol var, digər qalan yollar hamısı minalanmış ərazidir. Bəlli bir cığır var ki, o cığır üzrə qaçmalısın. Minamiyyat düşürdü yanıma, torpaq başımdan beləncə tökülürdü. Kit eli də ona görə qoymuşdum ki, uşağın ağzında burnunda torpaq dolmasın. Gəl snayperlə falan atırdılar yol boyu. Nəsə, güclənə balayla gizlənə elə-elə getdim çıxdımış bala. Körpədir, bunun dini irqi olmur. O fərqi, onun günahı deyil ki, onların içində böyüyüb, onların içində doğulub.